Mənzilini satmaq istəyənləri şad xəbərimiz var. Belə ki, vətəndaşların özlərinə məxsus mənzil satışından vergi tutulması qaydalarına dəyişikliyin olacağı gözlənilir. Vergi məcəlləsinə təklif edən dəyişikliklərlə bağlı yeni qaydalar hazırlanır. Yeni qaydalara əsasən kimsə öz evində ən azı 5 il yaşayıbsa, o həmin evi satanda gəlir vergisindən azad olunacaq. Gələn il yanvarın 1-dən etibarən qeydiyyatda olduğu özünə məxsus evi satanlar üçün vergi yükü azaldılır. Bu, vergi məcəlləsinə təklif edilən dəyişikliklərdə əksini tapıb. Dəyişiklik qəbul olunarsa, vətəndaşları narahat edən bir çox problemlər də aradan qalxacaq. Mənim qohumum olub ev satmaq istəyib, burada 7-ci mikrorayonda. Həmin vergi məsələsinə görə məcbur olub sata bilməyib. Satır ki, ehtiyacını ödəsin, onu da ödəyə bilmir. Ona sərf eləyir ki, məsələn, evini satdı və ondan vergi tutulmadı. Bir də var, 5 il müddətinə gözləməlisən. 5 il müddətinə də gözləmək az müddət deyil. Təklifə əsasən fiziki şəxslər vergidən azad edilməklə yaşayış sahəsində ən azı 5 il ərzində yaşayış yeri üzrə qeydiyyatda olma müddəti 3 təqvim ilinə endiriləcək. Məsələn, vətəndaş mənzili alır, 3 il orada yaşayır və ya 4 il orada yaşayır. Daha sonra mənzili satmaq qərarına gəlir. Baxmayaraq ki, öz mənzilidir, amma o vergiyə cəlb olunurdu. Və nəticə etibarilə onu gətirib çıxarırdı ki, vətəndaşlar öz yaşadıqları mənzili satan zaman, hətta gəlir əldə etmək məqsədi ilə, kommersiya məqsədi ilə onları satmadığı halda belə vergi ödəyirdilər. Bu da təbii ki, bir tərəfdən vətəndaşlarımızın əldə etdiyi vəsaitə təsir göstərirdi. 3 ildən az sahib olduğu mənzildə qeydiyyatda olanlar isə evlərinin sahəsinin 30% üçün vergi ödəməyəcək. Qalan sahə üçün isə hər bir kvadrat metrə görə 15 manat olmaqla sadələşdirilmiş vergi ödəniləcək. Bu halda verginin hesablanması yaşayış sahələri üzrə müəyyənləşdirilmiş əmsala vurulur. Yəni, hər kvadrat metri üçün 60 manat vergi ödəyəcəklər. Vacib olan məsələlərdən biri odur ki, artıq məbləğə vergi tətbiq olunmur. Yəni, hətta sən 1 milyonluq mənzil satırsansa belə, burada rəqəmin heç bir əhəmiyyəti yoxdur. Artıq indiki qaydaya görə birinci zonada öz əmlakını satan şəxs 30 kvadrat metr hissədə artıq vergidən azaddır. Bu o deməkdir ki, 30 kvadrat vurulur 15 manata, 450 manat, 450 manat da vurulur 4-ə, deməli təqribən 1800 manat hissəsi, artıq 6000 manatın 1800 manat hissəsi vətəndaşın özündə qalır. Ekspert Ramin Osmanlı deyir ki, bu dəyişiklik daşınmaz əmlak bazarında da qiymətləri sabit saxlayacaq. Əvvəl tutaq ki, 5 il müddətinə vətəndaş qeydiyyat məsələsi var idisə, gözləmə mövqeyinə keçirdi. Bu, həm alıq-satqı əməliyyatlarının sayına təsir göstərdi. Üstəgəl, bazarda müəyyən mənada durğunluq, stabillik, dinamikanın azalmasına təsir göstərdi. Yəni, bu mənada hesab edirəm ki, yeni islahatlar mövcud bazar üçün kifayət qədər optimaldır. Qanun layihəsi artıq Milli Məclisin gündəliyinə daxil edilib. Zümrüd Tahirqızı, Azər Nağıyev, ATV Xəbər.